həmvətənlərim, hal-hazırda biz Aşbağın parlament binasının qarşısındayıq və buradan mən birbaşa İlham Əliyevə səslənirəm. İlham Əliyev, sənin yüzünün hansı ki Dələduz Maşennik Hazı İbrahim Nehrəmli hər yerdə deyir ki, Arif Paşayev mənim dədəmdir. Sənin yüzünün, bax, məni bura Aşbağın qarşısına gətirib çıxartdırıb. Və mən burada sizə bəyan eləyirəm ki, mən haqqımı almayana dək Aşbağın qarşısında, bütün səfirliklərin qarşısında aksiyalarımı davam elətdirəcəm. Və İlham Əliyev, sənə səslənirəm. Arif Paşayev, sənə səslənirəm. Qucağınızdan o Dələduz Maşennik Hazı İbrahim Nehrəmlini yerə qoyun. O məni bax bu vəziyyətə salıb prezident aparatının qarşısında. İlham Əliyev, sən oturduğun binanın qarşısından belə xəbərin yoxdur. Bütün mühazirlərə səslənirəm. Ayın 24-də parlament binasının qarşısına dəvət eləyirəm hamını. Paşa evləri tanıdaq aksiyasına. Və buradan bir daha Zakir Qarolova, Kamran Əliyev və Rüstəm Yusubova səslənirəm ki, siz hər üçünüz məni qəbul eləyib haqlı saymısınız. Bu aksiyaların səbəbkarları birbaşa siz 3 prokurorsunuz. Hansı ki bir dələduzla bazarmamısınız. Əzizəm vətənlərim, Azərbaycandan biz, Azərbaycanda biz, mən bir hüquq müdafiəçisi kimi Elşad Məmmədovu müdafiə etmişəm və Avropada gördüyünüz kimi müdafiə davam edir. Ayın 24-də Avropa Şurası Parlament Assambleyasının yay sessiyasında biz bir qrup mühazirlərlə demək aksiya edəcəyik və buradan diktator rejiminə, quldur İlham Əliyevə, bandit Qaralov Zakir Dusoğluna və digərlərinə deyirəm ki, nəinki bugünlərin söhbətdə isə Elşad Məmmədovdan gedir, getmir, bütün Azərbaycanda insan hüquqlarının qorunması üçün biz mübarizəmizi aparacaq. O cümlədən də Elşad Məmmədov. Sağ ol. Sağ olun və hər kəsi 24-ü. Səməd Seydov, sənin babu Aşbanın qarşısında gözləyirəm. Ermənilərin kürəkəni. Gələrsən, sənin burada özüm şəxsən. Eşitməsən də boynuva çıxıb qulağıva qışqıracam ki, İlham Əliyevə çatdırasan.